Gəncədə tələbələr Heydər Əliyev ili münasibətilə özlərinə məxsus şəkildə töhfə veriblər. Ulu öndərin adını daşıyan meydana 2500 tələbə toplaşaraq ümumili liderin 100 illik yubileyinə həsr olunan flashmob nümayiş etdiriblər. Flashmob Gəncə şəhər icra hakimiyyətinin dəstəyi, Gəncə şəhər Nizami Bələdiyyəsinin və Yeni Azərbaycan Partiyası Gəncə şəhər təşkilatının birgə təşkilatçılığı ilə baş tutub.